de benim 45. ilde 10 yaşım olanda yaşadığım Bakı'daki en sakit hayat. Bu hayatta ben öz çörek payımı bitirdim de taptım da. Orasını da diyeyim ki bu şehirde böyle hayatlar minlerledir. Doğrudan Bakıda belə həyətlər yaman çoxdur. Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaş həvəskarları. Bugün biz sizi Bakı həyətləri ilə tanış etmək istəyirik. Təkrarsız Bakımızın, təkrarsız binalarının həyətləri ilə. İnanın ki, həqiqətən Bakıda belə həyətlər çoxdur. Biz bugün onların çox az bir qismi ilə sizi tanış edəcək. Eləcə də bu həyətdə baş verən hadisələrlə də tanış olacaqsınız. Rahat əyləşin. Uca evləri nə göçəkdir, onun dörd yanı gül çiçəkdir. Hər vaxt təmizdir bizim həyət. Hey, bax, bax, nə gözəldir bizim həyət. Gəl, bax, nə gözəldir bizim həyət. Bahçadan gələndə biz gülür oynayır həyətimiz. Qoşur nəğmələr bizim həyət. Hər gün hər səhər bizim həyət. Hey, bax, bax, nə gözəldir bizim həyət. Gəl, bax, nə gözəldir bizim həyət. Təbii ki, bu Şərikli Çörək filminin lentə alındığı həyət deyil. Amma həmin həyətə atmosfercə çox yaxın bir həyətdir. Ümumiyyətlə götürsək, Bakının köhnə mülklərinin yerləşdiyi istənilən binanın əksər hallarda təxminən binaların 95%-nin bax belə gözəl həyətləri var. Bu həyətlərin atmosferini ən çox çatdırmaq istərdik. Çünki bütün qonşular hamısı bir ailə kimi. Elə Şərikli Çörək filmində də sizə həmin epizodlar yaxşı tanış olmalıdır. Yadınıza gəlir, filmin əsas qəhrəmanının anası evdə olmur, amma qonşu onu Sədaya Mustafayeva oynayır. Qırçı Məhəmməddən xahiş edir ki, yazıqdır, onun da binasının damını qırla. Bu atmosfer demək olar ki, bütün həyətlərdə mövcud idi və milliyyətindən asılı olmayaraq insanlar bir-biri ilə çox mehriban münasibətlərdə olardılar. Bu, Bakı həyətlərinə xas olan ilk və ən vacib xüsusiyyətlərdən birincisidir. Özdə kontrujumluyum. O da bir aydır burada veyillənirəm. Biri qırradı, biri istəmir. Biri nə bilim, haçan istəyir. Yaxşı istəmədin, şi istənirsən. O da belə də cəmaat ola. Bir bax, bir çatda, bu iki çatda, bu üç çatda. Mən bir söz demirəm ki. Mən deyirəm ki, ay bax sözü dönüm, cəmaat necə, siz də elə, demirsiniz, damınızı qırırıyın, hə, boş, mən hazır, amma bir dəfəli olsun da, həm sizə yaxşı, həm mənə, sizə dam, mənə çivik da. Sən başla, özü də kömək eləyər, sən balaların canı. Hə, balaların var ki? Sən Allah razı ol. Yaxşı. Vaqif, Vaqif. Ayşa, buraya. Görəmi nə deyir, abala? Salam, mələkim. Mən Məhəmmədəm. Sabah gələrsən qala qapısına. Muzeyin yanına. Bildin? Mənə şagirdi gələrsən, mən də əvəzində sizin damınızı qırraram. Oldu? Thank you.
Xaqani küçəsi 21, keçmiş ünvanı Xaqani 13 idi. Bax, belə bir maraqlı həyətə mən bir xeyli gəlmişəm. Bu həyətdə institut dostlarımdan biri yaşayırdı. 70-ci illərin sonu, 80-ci illərin əvvəllərində lent yazılarını əldə etmək çox çətin idi. Yalnız xüsusi evlərdə xüsusi avadanlığı olan və xaricdən gətirilmə lent yazılarını yalnız evlərdə yazdırmaq mümkün idi və burada, bax, bu mənzildə mənim institut yoldaşım Ələkbər yaşayırdı. O indiyə qədər bu mənzildə yaşayır. Hər zaman bu həyətə gələndə ətrafa birinci göz gəzdirərdim. Sonra, bax, bu köhnə pilləkanlarla yuxarı qalxaraq mənzilə daxil olardım. Demək olar ki, həyətdə çox dəyişiklik olmayıb. Təbii ki, qonşuların bəziləri köçüb gedib, bəziləri dünyasını dəyişib, bəziləri indiyə qədər, Allah ömürlərini uzun eləsin, yaşayırlar və bu Bakı həyətlərinin ən bariz nümunələrindən biri hesab oluna bilər. Qonşuların mehribanlıqla yaşadığı xeyir-şərlərini birlikdə qeyd etdikləri Bakı həyətlərindən daha birisi. Zırnanı fülədün, dəng olduq ki, qoy yataqda! Ərə, get çörəyə! Tez ol, xorək soydu ya! Yaxşı, indi gedirəm. Kimsə lazımdır, yoldaş? Mənə Fərid lazımdır. Sənə də Fərid? Bəli. Onlar çoxdan buradan köçüblər. 5 il olar. Gördü, 2 ildir onlar burada yaşamırlar. Evlər müdürü də evi bağlı saxlayıb, heç kimə vermir. Yaxşı, bağışlayın, mən gedim. Salamat qalın. Bağışlayın, ha, siz onun nəyisiniz? Qohumu yoxsa elə belə? Hə? Uzaq qohumu. Bu nümunəvi evin gözəl də bir həyəti var. Söhbət Hacı Zeynalabdin Tağıyevin evindən gedir. Bilirsiniz ki, burada Tarix Muzeyi yerləşir. Azərbaycan Tarixi Muzeyi ekspozisiya zalları yuxarı mərtəbələrdədir. Amma siz bu həyətin səliqə səhmanına diqqət yetirin. Eyvanlara baxın. Yarım dairəvi iri eyvanlar, iri pəncərələr. Burada hər şey yüksək zövqdən xəbər verir. Əsl Bakı mülklərinə xas ola biləcək bir həyət. Xatırlatmaq istəyirəm ki, Hacı Zeynalabdin Tağıyevin evi özəl cəhətdən də bir qədər fərqlidir başqa mülklərə nisbətən. Çünki bu həyətdə təkcə təsərrüfat üçün lazım olan otaqlar deyil, həm də bu binanı isitmək üçün istixanası və elektrik enerjisi
binanın həyətindəki xüsusi yerlərdə istehsal olunurdu. Bu, hacının evinin kiçik həyətidir. Bu keçidlə mən sizi böyük həyətlə də tanış etmək istərdim. Yozef Qaslavski hacının evini və təbii ki, onun həyətini mükəmməlcəsinə layihələndirib. Bax, belə köməkçi hissələrdə yəqin ki, ambarlar yerləşərdi və lazım olan avadanlıqlar bu yerlərdə saxlanılardı. Bu, Hacı Zeynalabdin Tağıyevin evinin ikinci və daha böyük həyətidir. Birinci mərtəbələrin müxtəlif ofislər üçün verildiyi, icarəyə verildiyi haqda sizə məlumat vermişdik. Təbii ki, Hacının evi haqqında məlumatlar hazırlayarkən və bu bina haqqında veriliş hazırlayarkən həyətə iki tərəfdən giriş olub. Həm kiçik həyətə, həm böyük həyətə Politeski küçəsi tərəfdən daxil olmaq mümkün imiş. Və böyük ehtimalla bax, bu həyətlərdə həm də Hacının faytonu mu, avtomobili mi və digər yerlər saxlanılardı. Bu həyətdə indi də müəyyən ənənələr davam edir. Məsələn, bərpa işləri zamanı qapılardan biri işə yaramadığından onu çıxarıb həyətdə sadəcə olaraq qoruyub saxlayırlar. Bu həyətdə saxlanılan müxtəlif əşyalar arasında iri gəmilərin lövbərləri və ümumiyyətlə başqa-başqa ayrı-ayrı eksponatlar sadəcə bir tarixin şahidi kimi qorunub saxlanmaqdadır. Bax, bu daşa diqqət yetirin. Bu həyətə nə dərəcədə yaraşması onun xaricindən də hiss olunur. Burada artıq heç bir şey yoxdur və burada hər bir şey köhnə Bakı mülklərinin həyətlərini və o zamanki abu havanı xatırladır. Gözəl həyətdir və gözəl olduğu qədər də çox kaloritli bir həyətdir. Əsl Bakı abu havasını özündə əks etdirən bir həyətdir. Bu həyətdən biz bir neçə dəfə sizə verilişlər, sirdaş verilişində epizodlar təqdim etmişik. O cümlədən bizim Cəbiş müəllim filmində. Əvvəl gərək birdən-birə çoxlu isti su tökməyəsən. Yoxsa yumru-yumru olub bərkiyəcək. Gərək tez-tez qarışdırasan. Suyu da yavaş-yavaş müəyyən miqdarda tökəsən ki, nə duru olsun, nə qatı. Əvvələr klester olardı, qumirabik olardı, kağız yapışqan olardı. Bu elə bir şey deyil. Amma yapışdırmanı yapışdıracaq. Cəbiş! Görürsünüz siz Allah, gəl cəmaatı yığı başına. Mənə baxı, işə gecikmək istəyirsən? Belə həyətlərdə çox qeyri-adi ab-hava var idi. İnsanlar evlərin içərisində belə ucadan danışmazdılar. Qonşu eşidər, ayıbdır deyə söyləyərdilər. İndiki zamanda biz bəzən bütün bunları unuduruq və insanlar bunun fərqinə varmırlar. Amma Bakı həyətlərində qonşular arasında olan münasibət bundan irəli gəlirdi. İnsanlar bir-birləri ilə öz sirləri ilə bölüşərdilər. Amma evin içərisində olan söhbətin bayıra çıxmasının qarşısını alardılar. Demək olar ki, hamı bunun fərqində idi. Bunlar niyə boğazlarını yoxdur? Xəbərin yoxdur, heytimizə təzə qız gəlib də. Ayə, ay uşaq, bu nə başı məndi qaldırmışsınız? Mənim yüzü